O bir gün kışkıranlar var, ellerinde de İlhamə xanımın pasportu. O diplomatik pasportu. O diplomatik pasportu. Ben müracaat edeceğim. Benim İlhamə xanım ölmeye hazırlaşırdı. Bir de o pasportun ne əhmiyyəti var? Söhbət kimden gelir? Onu açıklar. Söhbət Əli Mirəliyevdən gelir. Pasportu alıb əlinə, kışkırır orada burada. İlhamə mənə onu verir, mən yaxşı kişiyim. Ayıbdır. Biz oraya gelende Əli Mirəliyev de orada, kızı, yoldaşı bir de Orxan. Bir de onun köməkçisi oradaydı. Yani onu necə elde edib, orada edib. İlhamə xanım heç vaxt dünyasında o sənətə siz yaxşı bilirsiniz. Necə sənətlərini koruyan adam olub, o qanun sevən insan idi. O heç vaxt öz şəxsi sənətlərin Əli Mirəliyev kimdi? Əli Mirəliyev onun dayısı kızının hayat yoldaşıdır. Orxanın toyunun bütün təşkilatçısı mən olmuşam. Mən Əliyev tarix, qonaq siyahısına can, kimler gələcək, qapıda onların qarşılanması, kimler səhnə alacaq belə, onları İlhamə xanım, mən Faiqə Rəkbərli bir yerdə və qohumları olub, indi orada İradə xanım gəlib gedirdi. Çünki niyə? Çünki bəzi məsələlərdə onun yanında olurdu, mən bilirəm. Buna qədər İlhamə Quliyevanın yanında olmuşam. Bir neçə vaxt sonra Cənab Prezidentimiz tərəfindən İlhamə xanıma şərəf ordeni verildi. Və eyni məkanda, harada ki Orxanın toyu olan məkanda belə, Orxanın toyundan sonra özü üçün böyük bir tədbir elədi. Və mən heç bir tədbirdə nə Əli Mirəliyevi, nə onun həyat yoldaşını, nə kızını görmədim. Yalnız Orxanın anasını Orxanın toyunda gördüm. O da ki, İlhamə Quliyeva heç vaxt Orxanın anasını nə mediyada da heç yandan gizlətmirdi. Çünki hamı bilir ki, bu Orxan İlhamə Quliyevanın götürüb böyütdüyü bir evladdır. Amma halası nəvəsi. Qanuni olaraq evladlıq və rəssiyə sahib olmurdu. Çünki İlhamə Quliyeva heç vaxt ölmək fikrində olmurdu. Həmişə deyirdi ki, mən 100 il yaşayacağım. Yəni ölüm haqqında heç vaxt düşünmüyüm. Heç vaxt düşünmüyüm. Bilirsiniz, ölümündən 3 gün öncə mənim tədbirimdə oldu. Natıvan Həbibi, Zülfiyyə xanım Xanbabayeva bir çoxları oturdu orada. Muğam oxudu. O ölümə hazır deyil idi. Bu qəflət ölümü idi. Və bu günləri ailəni də narahat edən odur ki, Əli Mirəliyev bugün bu ailəyə heç bir uzaqdan, yaxından əlaqəsi olmaya bilər. Yaydı, İlhamə Quliyeva gedə bilər Əli Mirəliyevin bağına. Əncil deyə bilər orada, aylarla qala da bilər orada. Amma Əli Mirəliyev heç vaxt İlhamə Quliyevanın, mən onun qardaşı olmuşam, onun məsləhətdaşı olmuşam, bu qeyri-mümkündür. Hətta Elgiz Əkbər dedi ki, biz o məclisdə bir tədbirdə idik, Elgiz də orada idi. Bildilər ki, Əli Mirəliyev orada İlhamə xanım dedi ki, eləyin ki, o məni görməsin, o məni yaxın durmasın. Yəni, belə bir abu hava var idi. Çünki heç vaxt yola gedməyiblər onlar. İlhamə xanım onu Əli Mirəliyevi heç vaxt yaxına bıraxmayıb. O yerin bilmir, danışığın bilmir, rəftarın bilmir. İlhamə xanım elə adamlardan uzaq olub. İlhamə xanım özünə hörmət qoyan xanım olub. Mən onunla məhkəmədə görüşəcəyim inşallah. Siz də orada məhkəməyə verəcəksiniz? Mən verəcəyim. Nə qədər olar? 7 ildir İlhamə xanım dünyasını dəyişib. Əli Mirəliyev dayanmır ki, dayanmır. Nə vermirsən, ala bilmirsən. Belə bir yavrçılıq olar. İlhamə xanım sağlığında kimdən danışırdısa, o adam reklam olurdu. Hətta sərt haqqında danışsa belə reklam olurdu. Görünür ki, ölümündən sonra da onların istifadə edib özünə reklam qazanılır. Parodiya eləyirlər İlhamə xanımı. Elçin Həmidi böyüdü də deyəsən. Allah rəhmət eləsin. İlhamə xanım öz libaslarını da vermişdi ona. Ona da alqış eləyirdi ki, qəşəng parodiya eləyirsən. Amma bir gün o bəzi verilişdə iştirak edənlər, aparıcılar İlhamə xanımı parodiya edirlər. Paradistlər döyür. Kimlər ki, bir gün İlhamə xanımın ağzı nəyir, pis danışır, onlar parazitlərdir. Mən çox üzr istəyirəm. Mən heç vaxt da nə efirlərə çıxmıram, nə çıxmayacağım. Bu da mənim son dəfə. Mən çıxdım ki, o Əli Mirəliyev, o pasportları əlinə alıb, pasportu. Sən o pasportu İlhamə, ömür boyu o pasportu ona verə bilməzdi. Verməyib də.
O özü bilir necə o pasportu ona elinə keçib. Bizdə belə bir məlumat var ki, həmin vaxt onlar qızılları balondan daşırlar. Vallahi mən belə bir məlumat da var. Balon, malon söhbəti mən görməmişəm. Yəni, ham ona qızıllar alırdı. Amma biraz balondan şişirtməyək bunu da. Amma İlhamə Quliyevan yetərin qədər kürkləri var idi. Ona hədiyə verildi özü bağlı-bağlı. Hansılar keçdiyimə görə onun meydi evdə ortalıqda qala-qala. O evdə bunlar gələnəcən hər şeyi daşıyıb aparırlar. Yəni ki, burada səhv etmirəmsə Orxan zəng vurub onlara deyib ki, Əlimir Əliyev gələ deyib ki, durun gəlin, xalarına yox. Yəni, amma onlara zəng vurub deyiblər. Və Orxan məni illərlə də tanıyır. Siz bilirsiniz, İlhamə Quliyevanın ölümü çox qalmaqallı oldu. Bu ölümünə görə hətta həbsdə olan xanım da oldu ki, bu günlər Mehriban xanım çıxır, deyir ki, mən İlhamə Quliyevanın bəli sirdaşı olub, yanında olub, amma bir ilə yaxın türmədə olub, bunun böyük bir araşdırılma gedib, zəhərlənmə ilə bağlı İlhamə Quliyeva çünki sağlığında zəhərlənmişdi. Bəli. Buna görə Neftçilər xəstəxanasında da belə yatmışdı. Olub. İlhamə xanım dünyasını dəyişəndən sonra səhv etmirəmsə, sizdən gəldilər, siz də ərzə vermişdiniz ki, biz şikayətçi deyilik. Var mıydı belə bir şey? Mən verməmişəm. Eldar. Eldar bəy, aha. Gedib İradə gilə, obası bacım gilə, ondan şey götürüblər. Ki, şikayətçi deyil. Şikayətçi deyil. O işdə Orxan idi, Zainçirisovun. Marağı var idi ki, Mehriban çıxsın və Eldar İsmailov.